Şəhid ailələrinin və qazilərin sosial rifahının yaxşılaşdırılması, eləcə də sağlamlığının müdafiəsi daim dövlətin diqqət mərkəzindədir. Elə bugün Lənkəranda keçirilən növbəti tibbi aksiya bunun bariz nümunəsidir. Lənkəran rayon mərkəzi xəstəxanasında təşkil olunan tibbi aksiya Astara və Lerikdən olan şəhid ailələrinin üzvləri və qazilər də daxil olmaqla ümumilikdə 300-ə yaxın vətəndaşa əhatə edib. Lənkəran sakini torpaqlarımızın azadlığı uğrunda döyüşən 4 oğuldan biri şəhid olan Nazim İbadov da tibbi aksiya çərçivəsində yaradılan imkanlardan istifadə edib. Aksim balam mayor idi, xüsusi təyinatlı. Dövlətin ərazi bütövlüyü və suverenliyi uğrunda döyüşüb həlak oldu. Amma dövlətimiz bizə qayğı göstərir, vaxtı-vaxtında mütəmadi olaraq bizi ixtisaslı həkim müayinəsindən keçirir. Regional İnkişaf İctimai Birliği, Tibb Ərazi Bölmələrinin İdarə Etmə Birliği və Azərbaycan Könüllü Həkimlər Asosiasiyasının birgə təşkil etdikləri aksiyada paytaxtın müxtəlif dövlət və özəl xəstəxanalarından 54 həkim iştirak edir. Onlar 25 tibbi sahə, o cümlədən kardiologiya, nevrologiya, urologiya üzrə müayinə aparıblar. Analizlərdən keçmişim, müayinələrdən keçmişim, bir də müayinəm, göz müayinəm. Ailəvi analizlərdən keçmişik. Sağ olsun dövlətimiz. Biz şəhid analarına mütəmadi olaraq qayğı göstərir. İndi də bu aksiyada iştirakimizlə pulsuz ultrasəs müayinəsindən, ümumi analizlərdən, cərrah, bütün terapiyalardan bizi pulsuz keçirdiblər. Müayinələrin nəticəsinə əsasən aşkar edilən xəstəliklər üzrə müvafiq müalicə kursları təyin olunub. Eləcə də dərman vasitələri verilib. Məqsədimiz ondan ibarətdir ki, şəhid və qazi ailələrinin hər birinin ailə həkimi olmaqdır. Yəni onlarla tanış olmaq, onlarda hər hansı bir problem olduqda bizim təşkilatla əlaqə saxlamaq və onların sağlamlığının daim keşiyində durmaqdır. Və hər bir şəhid ailəsi bilməlidir ki, onların arxasında böyük həkim ordusu durur. Əlavə müayinəyə ehtiyacı olanlara Bakıdakı ixtisaslaşmış tibb müəssisələrinə göndəriş verilib. Zəruri olan cərrahi əməliyyatları da aparılacaq. Pərvanə Nemət qızı, Rövşən Məmmədov, Ayşən Cümşüdova, ASTV Xəbər.